Zəngilandayıq. Bir neçə dəqiqədən sonra Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın təyyarəsi işğaldan azad olunan ərazilərdə inşa edilən sadəcə ikinci beynəlxalq hava limanına eniş həyata keçəcək. Əvvəlcə iki qardaş ölkənin liderlərinin bu səfərinin üç əsas məqamına diqqət yetirək. Düz bir il əvvəl Füzulidə iki qardaş ölkənin lideri arasında xoş ənənənin başlanğıcına şahidlik etdik. Qarabağın hava qapısının açarı prezidentlər İlham Əliyev və Rəcəb Tayyip Erdoğanın əlində idi. Ənənə deməklə mübaliğəyə yol vermirik. Bu il mayın 14-də Prezident İlham Əliyev Rizə Artvin hava limanına ilk uçuşu həyata keçirdi. Geosiyasi reallıqlar onu göstərir ki, Qara dənizin şimal hissəsində dünya nizamının yenidən şəkillənməsinə təsir göstərən hərbi proseslər getdiyi halda, onun cənubunda və şərqi Zəngəzurda Avrasiyanın geoiqtisadi komponentinin güclənməsi prosesi baş tutur. Prezident İlham Əliyevin Qarabağ və Şərqi Zəngəzura dair logistik strategiyasının əsas hissələrinə avtomobil, dəmir yolları və hava limanlarının tikintisi daxildir. Ən qısa zamanda, ən ağır coğrafi şərtlər müqabilində, ən müasir və beynəlxalq statuslu hava limanının açılışı heç təsadüfi deyil ki, Zəngilanın işğaldan azad olunan gününə təsadüf edir. Azərbaycan öncə haqqını, hukukunu almaq üçün 30 ildən beri işğal altında olan topraqlarını qurtarmaq üçün gerçəkdən büyük bir başarıyla mücadiləsini tamamladı. Və şu anda da biz bu konuda gəldiyimiz noktada toprakların özgürlüyünə kavuşmuş olması, Azərbaycanlı kardeşlerimizin, evini tərk etmiş olan kardeşlerimizin evlerine dönüyor olması bizlere büyük bir memnuniyet vermekte. Bundan dolayı büyük bir memnuniyet duymaktayız. Ve tabii bu savaş dönemi bittikten, güvenlik sağlandıktan sonra da ekonomik savaş başlıyor. Bunlarla alakalı tarım, ziraat, hayvancılık, yol, köprü, demir yolları, havalimanları bunların da yapıldığını ve büyük bir başarıyla yapıldığını ve süratle yapıldığını da büyük bir memnuniyette gördük, görüyoruz. Bundan da büyük bir memnuniyet duyuyoruz. Her zaman söylediğimiz gibi Azerbaycan yalnız değil. Efendim biz iki devlet, tek milletiz. Bunun bilincinde olarak Türkiye, Azerbaycan omuz omuza, kol kola, tek yürek, tek yürek olarak efendim çalışmalarımızı sürdürüyoruz. Türkiye, Azerbaycan dostluğu, kardeşliği çok daha ileri seviyelere gelecektir. Bu bölgenin tekrar mamur edilmesi ve burada yaşayanların ana topraklarına dönmesine yönelik faaliyetleri gördük. Çok gururlandık. Bu sevince biz de ortak olmak istedik. Bu vesileyle bir millet, iki devlet anlayışının
günden güne bir hakikate dönüşmesini görmekten de mutluluk duyuyoruz. Zəngilanda bu ilin mayından Böyük Qayıdışın ilkin mərhələsinə başlanılıb. Ağalı Smart kəndində həyatın qayıtması yaxın illərdə ümumən Qarabağ və Şərqi Zəngəzurun məskunlaşdırılması nöqteyi nəzərindən aktualdır. Bu xüsusda həm Füzuli, həm də Zəngilan Beynəlxalq Aeroportunun əhəmiyyəti aydın görünür. Bərpa olunan ərazilərdə yük daşımaların həcminin artması ilə hava limanlarının prosesə qoşulması arasında düz mütənasibliyi var. Hava limanları bölgənin Azərbaycan iqtisadiyyatına reintegrasiyası baxımından da vacibdir. Türk dünyasının iki liderinin növbəti açılışda iştirakının diplomatik siyasi əhəmiyyəti şəksizdir. Təkcə Qarabağ zəfərindən sonra İlham Əliyev və Rəcəb Tayyip Erdoğan arasında görüşlərin sayı və keçirildiyi məkanlara nəzər salsaq, bu həm beynəlxalq platformalarda birgə mövqeyin açıqlanması, həm yeni dünya nizamında hər iki ölkənin müəyyənləşdirdiyi yol, həm də Asiya və Avropa qitələri arasında açar ölkə statusunun möhkəmlənməsi deməkdir. İki tərəfi münasibətlərin ali səviyyəsinə təsir göstərən əsas amil isə liderlərin şəxsi münasibətidir. Bu mətbuat konfransı iki ölkənin media nümayəndələrinin diqqətində deyil, bütün dünyanın diqqəti buradadır. İki türk lideri Şərqi Zəngəzurdan dünyaya mesaj verir. Burada səsləndirilən ifadələr, fikirlər, geosiyasi reallıqların yeni dünya düzəninin gündəliyini formalaşdırır və gələcəyimizin təməl nöqtəsi olacaq.